Qadının gözyaşlarını görəndə özünü çox pis hiss edən kişi obrazı filmlərdə və kitablarda tez-tez istifadə olunan klişelərdən biridir. Ancaq yeni araşdırmalar bu klişenin həqiqət olduğunu göstərir. PLOS Biology jurnalında dərc edilən araşdırmaya görə qadınların gözyaşlarında kişilərdən aqressiyanı əngəlləyən aromatik kimyəvi maddələr var. Bu, gözyaşlarının şüuraltı olaraq hiss edilən qoxusu beynin aqressiyaya cavabdeh olan hissəsində aktivliyin azalmasına gətirib çıxarır. ABŞ Qida və Dərman İdarəsi piyləri həll edən nəzarətsiz spa müalicələrinə qarşı xəbərdarlıq edir. Beləliklə, bu proseduru keçirənlər piyləri əridən inyeksiyalardan sonra çənə, qol və qarın dərisinin ciddi yan təsirləri, çapıqlar, infeksiya və deformasiyalar olduğunu bildiriblər. İnyeksiyonlardakı ümumi maddələr arasında FDA tərəfindən istifadə üçün təsdiqlənməmiş iki kimyəvi maddə olan fosfatidilkolin və natrium dioksixalat daxildir. FDA həmçinin istehlakçıları web saytlardan piyləri əridən məhsullar almaqdan da çəkinməyə çağıraraq bu məhsulların təsirli olmaya biləcəyini və ciddi yan təsir riski daşıya biləcəyini də qeyd etdi. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Siz Baku TV-nin efirində Baku Med verilişini izləyirsiniz. Qarşıdan gələn yeni il münasibətilə də hər birinizi təbrik edirəm. İnşallah növbəti ildə heç birimizdə xəstəliklər olmaz, hər zaman sağlam yaşayarıq. Qonağımız isə Mərcan Klinikasının laboratoriya müdiri Günel Rüstəmovadır. Xoş gördük Günel xanım. Xoş gördük hər birinizi. Mən də fürsətdən istifadə edib klinikamızın əməkdaşlarını bayram münasibətilə təbrik edirəm. Xalqımızı da həm həmrəylik günümüz, həm də yeni il münasibətilə təbrik edirəm. Həmişə uğurlarımız bol olsun. Can sağlığı arzulayıram. Bugünkü mövzumuz əziz tamaşaçılar laboratoriya analizləri haqqındadır. Allergiya üçün verilən analizlər hansıdır, nələrə diqqət etməliyik? Bunun kimi bir çox sualın cavabını sizinlə bərabər aydınlaşdıracağıq və ilk sualıma keçmək istəyirəm ki, laboratoriyada ən çox verilən analizlər hansılar olur? Ümumiyyətlə laboratoriya qeyd edim ki, hospitalin və yaxud da ki klinikaların döyünən ürəyidir. Nəyə görə? Çünki bütün mütəxəssislər, istər pediatr, istər endokrinoloq, istər terapevtlər xəstə müayinəsindən sonra mütləq şəkildə analizlərə başvururlar. Çünki analizlərin nəticəsindən müayinənin və müalicənin istiqaməti seçilir. Və buna görə ən çox klassik, yəni həkimə getmədən belə pasientlərin verə biləcəyi analizlər qan nümunə analizidir, CD nümunə analizidir, nəcis nümunə analizidir. Və biokimiyanın bir sıra bizim qeydiyyat şöbəsinə müraciət etdikləri zaman əlbəttə ki, orada da oturan həkim mütəxəssislərdir və bu şəkildə onlar yönləndirə bilirlər pasientin şikayətlərinə əsasən. Amma sonuç olaraq daha düzgün olardı ki, birinci həkim mütəxəssislər tərəfindən müayinə olunsunlar və bundan sonra analizlərə, yəni mütəxəssis özü yönləndirəcək onsuz da. Və bunun nəticəsində də müayinə və müalicələrini davam etdirə biləcəklər. Bu daha yəni doğrusu olandır. Günel xanım, belə bir düşüncə var ki, laboratoriyaya getdikdə bizim ilk olaraq istədiyimiz odur ki, laboratoriya nəticələrimiz düzgün çıxsın. Bunun üçün yəni çalışırıq və bəzən elə olur ki, analiz veririk, ən çox da bu allergik reaksiyaları olan xəstələrdə olur. Bəzi analizlərin cavabı bizim yerli laboratoriyada keçirilir, bəziləri isə digər ölkəyə, ən çox da İstanbula göndərilir. Yəni bu aradakı fərq nədir? Mən onu aydınlaşdırmaq istəyirdim. Ümumiyyətlə, allergiya indi də demək olar ki, sezonudur. Yəni, allergiyanın çox gərgin fəsadları var. Bütün dünya bu dəqiqə allergiyadan əziyyət çəkir. Və allergiyanın fonunda da bir çox xəstəliklər var. Buna misal olaraq asmanı gətirə bilərəm. Mənim üçün yəni ən qorxulu olan xəstəliklərdən biridir. Çünki onun fəsadları da çox genişdir və məlum olub ki, bunların həm qida, qeyri-düzgün qida tərzi və ümumiyyətlə toz genələr olsun, bitki tozcuqlar olsun, yəni parfümlər olsun, bir çox yəni allergik məsələlər təsir eləyə bilər. Ona görə də geniş nanotexnologiyalı olan Alexiki testini Mərcan Klinikası laboratoriyamıza yəni gətirmişdi. Biz bir ildən çoxdur ki, Alex testini istifadə edirik və pasientlərimizə və mütəxəssislərimizə bu barədə biz geniş məlumatlar öz sosial şəbəkələrimizdən veririk əlbəttə ki. Yəni, Alex testinin üstünlüyü siz dediyiniz kimi, yəni Türkiyəyə müraciət edirlər və yaxud da ki, digər ölkələrə buna ehtiyac yoxdur. 300 allergenini kapsayan bir testdir, nanotexnologiyalıdır. Hətta allergiyanın tək-tək özü və molekullarını belə müəyyənləşdirmək mümkündür. Və bununla da həkim mütəxəssis düzgün müalicə istiqamətini seçə bilir. Çünki allergiya biraz qarışıq bir fonda olur. Yəni, burada qidaya da nəzarət olmalıdır. Baxmayaraq ki, tənəffüs allergenlərində pasientin problemi var.
Burada həm qidaya, həm tənəffüs allergenləri geniş şəkildə aydınlaşdırılmalı və müalicə bu istiqamətdə getməlidir. Ümumiyyətlə, laborator analizlərin dəqiqliyi barədə soruşdunuz. Bəli, laboratoriya riyazi hesablama və kimya üzərində deyək əsasən qurulub və burada bir çox bölümlərimiz də var. Və burada ona görə dəqiq cavab nəyə görə olmalıdır? Bu cavablara əsasən həkim mütəxəssislər müalicə və müayinə yazdılar. Burada hər hansısa bir yanlışlıq olsa, müalicənin istiqamətində də yanlışlıq və beləliklə patient əziyyət çəkir. Buna görə də laboratoriyanın dəqiq işləməsi üçün müəyyən qaydalar və qoyulmuş protokollar var. Bu protokollar bizə nə deyir? Günlük şəkildə cihazlara baxım olunmalıdır. Cihazların baxımından sonra mütləq şəkildə iç keyfiyyət kontrolları işlənməlidir və ayda bir dəfə beynəlxalq səviyyəli kontrollar işlənməlidir ki, bu dünyanın bir çox laboratoriyalarını birləşdirən bir səbəbdir. Və bu kontrollardan keçdiyimiz zaman bizim reagentimizdə bir problem yoxdursa, biz mütləq şəkildə patientin analizlərini çalışırıq və bu doğru düzgün nəticə deməkdir. Və bu gün ərzində 2 və 3 dəfə 3 səviyyədə, yəni normal qan patoloji və aşağı nəticəli kontrolların çalışılmasıdır. Və bundan sonra əgər hər şey qaydasında keçirsə, patientlərimizin cavabında bir sıxıntı yoxdur. Və biz də bunu tam əminliklə patientlərimizə qeyd edirik, verə bilirik. Yəni, problem yoxdur. Günel xanım, laboratoriya analizlərinin nəticələrinin düzgün çıxması tək laboratoriyadan və həkimdən asılı olmur. Burada məsuliyyət həm də xəstənin üzərinə düşür ki, laboratoriyaya getməzdən öncə, nəticələri verməzdən, analizləri verməzdən öncə ilk olaraq etməli olduğu qaydalar var. Bunlar hansılardır ki, biz allergik reaksiya üçün, allergiya üçün analizə getdikdə əvvəlcədən nələrə diqqət etməliyik, nələri görməliyik ki, analizlərimiz düzgün çıxsın? Allergiya problemi elə bir problemdir ki, yəni patient ola bilər ki, kəskin mərhələsində, indi də dönəmidir, yəni yaz, payız və qışda. Çünki xəstədə daha da kəskinləşə bilir bu dönəmlərdə və bununla bağlı mütləq şəkildə dərman istifadə edirlər. Yəni qida falan qəbulu analizə gəlməzdən öncə vacibliyi yoxdur. Xüsusi hazırlıq da tələb olunmur. Sadəcə biz dərmanın həmin vaxtda istifadəsini məhdudlaşdırılmasını patientə tövsiyə edirik. Amma kəskin mərhələdədirsə patient, buna xüsusi bir yəni kəskin mərhələdə olan patientə biz nəzarət deyə bilmərik ki, bu dərmanları istifadə etməyin. Bu müddətdə verilən analizlərin nəticəsində, yəni kənara çıxmalar olmur, çarpaz dediyimiz reaksiyalar olur. Bu yəni hansısa bir allergenin səhvən pozitiv digər bir allergenə verməsi, bu bildiyimiz spesifik immunoglobulin Y testlərində rast gəlinə bilərdi. Amma Alex 2 testində üstünlüklərindən biri budur ki, çarpaz olacaq reaksiyalar olmur. Spesifik, yəni allergenin özü təyin olunur və ümumi total IgE dediyimiz testin özü də bu testin içərisində qeyd olunur və 3 dildə, həm ingilis, həm rus, həm Azərbaycan dilində biz interpretasiya edirik cavabları və patient bütün allergik növləri molekulalarına qədər cavablarını görə bilir. Və mütəxəssisə də həmçinin həkim allergoloqlarımıza, terapevtlərə, pediatrlara bu cavabları interpretasiya eləməkdə çox rahat olur. Yəni, son texnologiya analizdir, elə bir sıxıntı yoxdur cavablarında və çox da məmnundurlar bu analizlərdən. Allergiya analizləri üçün ən çox götürülən testlər hansılar olurlar? Qan nümunə analizi verilir, orada eozinofil deyilən bir göstəriciyə baxırıq. Kəskin mərhələdə o arta bilər, belədə də normal da ola bilər. Qurd invaziyaları nəticəsində olan allergik prosesdə də qalxır, qida allergenlərində də qalxa bilər. Tənəffüs allergenlərində də və bununla yanaşı biz bildiyimiz total immunoglobulin Y testini təyin edir adətən mütəxəssislər və spesifik immunoglobulin Y, burada az sayda həm tənəffüs allergenləri, həm qida allergenləri qeyd olunurdu. Amma biz burada yanlış cavabların olma ehtimalı olduğu üçün və içi tam zəngin olmadığı üçün ən geniş parametr, yəni 60 parametr olurdu. Bunun 30-u qida allergeni, 30-u tənəffüs allergeni idi. Amma burada Alex testində çox geniş və dediyim kimi yəni kənara çıxmalar burada nəzərə alınaraq, səhv vermə ehtimalları uzaqlaşdırılaraq, son texnologiyalı test olduğu üçün cavabları çox mükəmməl şəkildə qeyd olunur və uzun müddətdə cavabları qala bilir, patient bəzən olur getirir cavablarını və mütəxəssis özü də tam şəkildə orada aydınlaşdırılmış, hər şey qeyd olunduğu üçün əlavə suallar da olmur və tam şəkildə allergik parametr haqqında, orqanizmin nəyə allergiyası ola biləcəyi haqqında məlumat olur və həmin kəskin mərhələdə həkim mütəxəssis tərəfindən daha rahat şəkildə patienti tam şəkildə, yəni köməkliyini göstərib müalicəsini yaza bilir. Bu da bunun yəni ən üstün cəhətlərindən biridir.
Bəs uşaqlarda analizlərin götürülməsində ən çox nələrə diqqət etməliyik ki, biz analizlərin cavabını doğru, dəqiq şəkildə ala bilək? Körpələr üçün bir məhdudiyyətlər qoya bilmirik. Məlum məsələdir ki, körpələr təhsiz qıdalanmalıdır. Bunlar nəzərə alınır. Məsələn, analizlərində hansısa başqa bir biomaterialların toplanması var. Onları bizim qanalma bölməsi, qanalma şöbəsi daha geniş şəkildə izah verir və həmçinin həmin anda da yardım göstərə bilirik. Amma xəstə, pasiyentimiz qızdırmalı şəkildə gəlibsə, adətən indi ki dönəmdə pasiyentlərimiz elə rast gəlir uşaqlara, biz onlara da yenə bir məhdudiyyət qoya bilmirik. Ən əsas dərman qəbulunun vaxtının uzadılmasını xahiş edirik. Qalan şərtlərdə rahat şəkildə uşaqlarımızı əyləndirərək, yəni uşaqları adətən bilirsiniz ki, axalat görür, iynə görəndə qorxular, amma əyləncə şəklində biz onlara xidmət verdiyimiz üçün pasiyentlərimiz o qədər də incinmirlər və maksimum şəkildə analarını da məlumatlandırırıq. Və çox şükür ki, bir sıxıntımız yoxdur. Qan analizlərində diqqət etməli olduğumuz vacib məqamlar hansılardır? Bəzi testlər var ki, xüsusi hazırlığa ehtiyac duyulmur. Biz onları məlumat veririk və həkimlərimiz də, mütəxəssislər də bilir. Xəstəni yönləndirən zaman zaten qeyd edirlər. Amma elə analizlər var ki, onlar xüsusi, məsələn, CD-küm olsun, nəcisin nümumə analizi olsun, spermoqram analizi olsun. Bunların xüsusi şərtləri var və özünün laborator yığılma qabları var. Mütləq şəkildə bunlara yığılmalıdır. Bəzən olur, pasiyentlər özlərinin bildiyi qablar da gətirirlər. Bu, yol verilməzdir. Yəni, yanlış xəta olma ehtimallarını kənarlaşdırmaq üçün laboratoriyanın təqdim etdiyi qablarda yığılması daha uyğundur. Və bundan əlavə, qanların da həmçinin verilməsində bəzi testlər var ki, xüsusi hazırlıq tələb edir. Yəni, ac qarın olunması, dərman məhdudiyyətləri, məsələn, şəkər, lipid spektr analizləri verilərsə, 8-12 saata qədər aclıq məsləhət görülür. Gəldiyimiz gündə dərmanların istifadəsini məhdudlaşdırsalar, yaxşı olar. Və elə həmçinin də, məsələn, zob analizlərinə xüsusi qida rejimindən bağlı məhdudiyyət qoymuruq, amma dərman qəbulu mütləq şəkildə reaksiyalara təsir etdiyi üçün məhdudlaşdırma olmağa daha məsləhətdir. Mikrobiologiya nədir və nə işə yarayır? Bu üsulla biz hansı xəstəlikləri aşkarlaya bilirik? Mikrobioloji analizlər el arasında dediyimiz kimi pasiyentlərin çoxsun tanıdığı əkilmə analizi, bakterioloji müayinə. Adından da göründüyü kimi biz hər hansısa bir pasiyentin narahatçılığı varsa, yəni sağlığından bağlı problemi, məsələn uşaqları götürək, qızdırması varsa mütləq şəkildə həkim pediatr tərəfindən uşaqlara CD-MM analizi də təyin olunur. CD-MM analizində əgər leukatitlərin sayını çox görürlərsə, bakteriyalar aşkarlanırsa, mütləq şəkildə bakterioloji müayinə, yəni mikrobioloji analiz dediyimiz bölmə müraciət olunur. Bu zaman biz onun analizləri əkilir. 3-5 iş gün ərzində, ən yəni gecə ola bilər 5 gün və antibiotikogram dediyimiz müayinə də olunur. Yəni əgər hər hansısa bir bakteriya müəyyənləşərsə, patoloji dediyimiz bakteriya müəyyənləşərsə, biz ona qarşı da mütləq şəkildə antibiotika həssaslıq qoyulur. Çünki bu antibiotika həssaslıqla həmin bakteriyanın müalicəsində istifadə olunur bu antibiotik çeşidləri. Və digər müayinələrdə həmçinin əməliyyat sonrası ola bilər ki, pasiyentdə irinləmələr olsun və yaxud da ki, boğazında hər hansısa bir narahatçılığı varsa, olursa qızdırma və yaxud da ki, narahatçılığı var. Nəcisin əkilməsi, məsələn, ola bilər, pasiyentin həzm sistemi ilə bağlı bir problemi var. Ümumi analizdən sonra qurd müəyyənləşmirsə, əgər həzm sistemində bir problem görülürsə, bakterioloji müayinəyə də həkimə verilə bilir. Burada həm bakteriyaların və disbakterioz dediyimiz analiz növündə mikroflora aşkarlanır, bağırsaqların işləmə prinsipi. Əgər orada da bir nasazlıq varsa, mütləq şəkildə həkim mütəxəssislər tərəfindən müalicə istiqaməti seçilir və beləliklə də pasiyentlər də öz müalicələrinə məmnun qalırlar. Günay xanım, bir də xanımların ən çox getdiyi, bəylərin də getdiyi salyaridə bundan öncə verilməli olan testlər var. Mən bildiyimə görə bizim üçün daha yaxşı olar ki, o analizləri verib bizim həmin salyari işıqlarına qarşı həssaslığımızın olub-olmadığını müəyyənləşdirmək üçün bu analizlər ən çox hansılardır? Demək, birinci şəkildə yenə qeyd etdiyim kimi, mütləq şəkildə pasiyent həkim mütəxəssis tərəfindən müayinə olunmalıdır. Bundan sonra analizlərə göndəriş olur. Sırf salyari ilə, yəni dəri ilə bağlı bir problemdirsə, məsələn, həkim dermatoloq baxmalıdır ki, dərinin həssaslığı nə dərəcədir, quruluğu nə dərəcədir, ümumiyyətlə sizə salyari olarmı, olmazmı, vitamin D aktivliyinə baxılır, vitamin A, məsələn, aktivliyi yoxlana bilər. Və ümumiyyətlə su balansı, bunlar da ayrıca dermatoloqun aparacağı instrumental bir müayinədir.
Bu müayeneler, rutin olan müayeneler aparıldıqdan sonra, yəni hansısa bir dəqiqələr ərzində istehsalardan keçməyə yəqin ki, icazə verilə bilər. Amma ümumiyyətlə, check-up şəklində desəniz, bizim əlbəttə həm pediatrik, həm ginekoloji, həm terapevtik, həm kardioloji, yəni bir çox sahələrimizə əhatə edən check-uplarımız var. Bu check-uplardan, əgər həkiminiz yoxdursa, hansısa bir narahatçılığınız varsa, müayinə olunub, belə şəkildə də biz sizi yəni həkimlərə yönləndirə bilərik, bir problem yoxdur. Amma həkim istəyirsə birinci görməyin, mütləq şəkildə əlbəttə ki, qeydiyyatda probleminizə uyğun həkim seçilməsində də yardım oluna bilər. Günel xanım, hansı laborator bölümləriniz var? Xüsusi qeyd edeyim ki, yəni çox geniş çeşid laborator bölümlərimiz var. Klinik laboratoriya, biokimya, hormonlar, infeksiya şöbəsi, autoimmun panelləri edən bölümümüz var. Genetik panel edən bölümlərimiz var, full genetikanın yəni icrasından, kök hüceyrə laboratoriyamız var və allergiya ilə məşğul olan bu autoimmun bölümü aiddir, düzdür, yəni bugün ondan daha geniş danışdıq və s. Günel xanım, bir də izləyicilərlə çox verə biləcəyi bir sual olacaq ki, laborator nəticələr ən qısa vaxtda nə vaxt müddətində çıxır? Laborator bölümlərimizdə, yəni klinik müayinəyə yaxınlaşırsa, bir saat ərzində biokimya hormon analizləri 1-2 saat ərzində, yəni 1-2 saat ərzində çıxır. Genetik analizlər 1 həftə ərzində ola bilər, 2 həftə ərzində ola bilər, baxır. Histoloji bölüm analizlərimiz, biz onu yeganədir ki, yəni Türkiyəyə göndəriş edirik. Onlar 2 həftə ərzində çəkə bilər və qalan bütün analizlər gün ərzində, yəni biz pasiyentlərimizin xidmətinə veririk. Çox sağ olun, Günel xanım. Düşünürəm ki, izləyicilərimiz üçün də çox dolğun, aydın bir məlumat oldu. Əgər bir laboratoriyaya gedib bir analiz vermək istəyirsiniz, sizə mütləq şəkildə ən peşəkar, ən yaxşı yerlərə müraciət etməyiniz lazımdır. Bu həftəlik bu qədər deyirik. Gələn həftə görüşmək ümidi ilə hələlik.